Xalq artisti Röya Ayxan Xəzər televiziyasında qonaq olub. Xəbər zamanı xəbər verir ki, xalq artisti yeni evinə köçdüyünü deyib. Yeni evimə köçmüşəm. Bir nəfər dedi ki, bu qədər oxuyur, ilk dəfədir ki, öz mənzilinə köçür. O söz məni tutdu. Ailə üzvlərim üçün aldığım evlər də mənim sayılır, qardaşlarım, bacım üçün. Bilirsiniz ki, ailə quranda bağ evim, həyatımda maşınlar var idi. Xalq artisti keçmiş həyat yoldaşı Anar Cəllov ilə evliliyindən də danışıb. Mən ailə quranda dedilər ki, hər şey var. Səviyyəli oğlanlara gedib. Anarla bir-birimizi sevib evlənmişik. Ailə qurandan 6 ay sonra ailəsi bizi qəbul elədi. Biz ayrılanda bir çox problemlər var idi. Həyatımda ən çox qorxduğum faiz məsələsini yaşadım. Atamın evinə qədər satdım. İndi ondan da yaxşı mənzil almışam. 7 il əvvəl hər şeyi sıfırdan başladım. 2015-ci ildə torpaq aldım. Hələ də bağ evini titrirəm. Mən o qadınam ki, 15 il ərzində yığdığımı bir gün ərzində itirdim. Mən həyat yoldaşımın ikinci həyat yoldaşı idim. Biz tanış olanda onun birinci evliliyindən bir oğlu var idi və 9 ay idi ki, həyat yoldaşından boşanmışdı. Hamı da dedi ki, mən Anarla bir yerdə olanda o ailəlidir, qətiyyən. Mən boşandıqdan sonra da Anar bir ildən sonra evləndi. Belə çıxır ki, o qızla mən olanla Anarın həyatında olub. Biz Anarla başqa məsələlərə görə ayrılmışıq. Çətinlik məni çox yordu. Mən ona xoşbəxtlik arzu edirəm. İnşallah bu qızla ailəsi davam edər.